Burası ayrı qəsəbəsidir. Gördüyünüz isə qəsəbə sakini qulamdır. Təəssüf ki, yenə qulamı zəngli saatdan öncə oyatdılar. Dur qulam, dur. Dur görək başımıza nələr gəlir. Görək nə xəbərlər var. Bura hər kəsin klubun qabağı kimi tanıdığı məşhur ərazidir. Qulam buralarda avtobus dayanacağında olmalıydı. Hə, buradaymış. Neynirsən qulam, avtobus gözləyirsən, hə? Yaxşı, sən gözləməyində ol. Gördüyünüz kimi qəhrəmanımız qulam hələ də avtobus gözləyir. Hələ bu arasıdır. Artıq hava qaralıb. Qulam gözləməkdən yorularaq dayanacaqda oturub gözləməyə davam edir. Nə olub, biraz yavaş da. Asfalt görməmisiniz? Nəysə. Qulam dur, dur ged evə. Sabah bəxtini bir daha sınayarsan. Yol keçəndə də ehtiyatlı ol. Küçə qaranlıq, işıqlı piyada keçid nişanının olmaması, piyada keçid zolağına məhəl qoyulmaması və sürət canavarının sürət həddini aşması nəticəsində qəza qaçınılmaz oldu. Problemlərin həll olunması diləyilə hələlik. Xəzərin sahilində